Salam dəyərli izləyicilərim, xoş gördük. Əziz dostlar, bax buna da deyin ki, makel evidir. Şəxsi tikili 3 sotda paket kupça və layihə ilə tikili bir evdir. Görürsüz ki, yan hissələrdən, ümumiyyətcə hər tərəfdən metrə yarım buraxılıb. Paket kupçadır, ipotekaya yararlıdır. Ünvanımız Savalan. Qiymət isə əziz dostlar 99.500 manat. Və real alıcıya da qiymət endirməyə olunacaq. Baxın, evimizin birinci mərtəbəsi. Yəni belə deyək də, altı qaraj kimi təsəvvür edin. Belə bir şərait də var. Betonunu görürsüz. Kəmərinə qədər hər biri vurulub. Ara kəsmələri görürsüz ki, yaxındır. 2 kubikdən 1. Evin arxa hissəsində göstərim sizə. Həqiqətən çox gözəl və zövqlə tikili bir evdir və ayaq qoyulacaq hər bir yer gördüyünüz qədəri betondur. İstəsəniz də ki, becərmək üçün çox əla bir fürsətimiz də var ki, yan hissələrdə həmin şərait mümkündür. Qiymət 99.500 manat əziz dostlar. 3 sotda 4 otaq və indi mətbəxi göstərəcəm sizə. Baxın, görürsüz ki, evimiz onsuz da hündürdür. Temboyla ki, yenə də kürsü əlavə verilib. Baxın, daxil olarkən belə bir koridor sistemi. Həqiqətən geniş mətbəx, şəbəkə pəncərələr. Buradan bu həyəti də göstərim. Həyətə də ki, çox rahat şəkildə 4 maşın sığar. Yan-yana yerləşsə də bir 6-7 maşın yerləşər. İdeal təmirli əziz dostlar. Yəni evin qətiyyətlə heç bir qüsuru, nöqsanı yoxdur. Və xoşladığım yer nə oldu? Görürsüz. Qonaq otağına iki yerdən gün dəyir. Təbii ki, bu da günün günorta çağı nə qədər işıqlı olmağını göstərir. Tam təmirli əziz dostlar, dairəvi cütdaş, tavan hündürlüyü 3 metr 20 santim, bütün hamam aksesuarları quraşdırılıb və Savalanın ən hündür yeridir. Baxın, arxa hissəsindən, yəni bütün pəncərələrdə üçün ümumiyyətcə öz həyətinə baxır. Bu isə sonuncu yataq otağı. Yəni 3 yataq, bir qonaqdan ibarət. Dairəvi cütdaş, paket kupça, layihə ilə düzəli bir ev. Savalan 28 saylı məktəbə yaxın və həmçinin Məhəmmədi yeni çəkilmiş asfalta yaxın bir ərazidə. Ev haqqında məlumatımız bu qədər əziz dostlar. Siz də evinizi, torpağınızı satmaq istəyirsinizsə, səhifədə qeyd olunan nömrələrlə mütləq şəkildə əlaqə saxlayın ki, gəlib çəkib satışında köməklik göstərə bilək. Sağ olun, sağlıqla qalın.